Salamlar, vaxtınız xeyir olsun, əziz dostlarım. Hər birinizi salamlayıram. Dünən verilişimizi izləyən dostlarımız yaxşı bilirsiniz ki, verilişimizin vaxtı bitdiyinə görə sağollaşdıq və tapmacamız var idi ekranda. Hansı ki, Əkbər dostumuz tez bir şəkildə o tapmacanın açmasını yazıb göndərmişdi. Amma ki, əlaqə saxlaya bilmədi onunla, çünki vaxtımız bitdi. Bugün onunla əlaqə saxlanılacaq, qoşulacaq. İlk olaraq tapmacamız gələcək indi ekrana, çünki Əkbər dostumuz hələ tapmacanın açmasını da deməyib axı. İlk olaraq onun tapmacanın açmasını söyləyəcək, daha sonra bölmələrə keçid alacaq. Tapmacamız belə idi. Araba gedər, izi yox, yanar, yanar, köz yox. İndi koordinatorumuz Əkbər dostumuzu qoşacaq efirə. İlk olaraq Əkbərdən təbii ki, tapmacanın açmasını istəyəcəm. Daha sonra keçid alacaq bölmələrimizə. 5 bölməmiz olacaq və bölmələrimizdən birini çərpələngimiz təyin eləyəcək. Çərpələngimiz hansı bölməni seçsə dostumuz üçün elə o bölməyə əsasən hazırlanan sualları mən səsləndirəcəm. 3 sual hazırlanır hər bölməyə. Əsas suallardır onlar özü də. Bunlar açar suallar adlanır. Amma bu tapmacanın açmasını hər biriniz bilirsiniz. Amma yazıb göndərmirsiniz tapmacanın açmasını. Çünki qeyd etdiyim kimi dünənki verilişimizdə Əkbər dostumuz yazıb göndərmişdi. İndi onunla əlaqə saxlanılacaq. Dostumuzla az sonra söhbət olacağım. Yarışmamıza bugün qatılmaq istəyənlər, siz ekran qarşısında əyləşin. Dostumuzla danışdıqdan sonra açar sualımız gələcək ekrana. Hər biriniz yarışmamıza qatılaraq bugün də qalib ola bilərsiniz. Təbii ki, həm də hədiyə qazana bilərsiniz. Hədiyələriniz də poçt vasitəsilə sizə çatacaq. Kim qalib olmaq istəyir bir sözlə, çərpələng verişini sona qədər izləyin. Yaxşı mı dostlar? Artıq Əkbər dostumuz xəttə gözləyir. Əkbər, salam. Salam. Necəsən? Yaxşıyam. Tək yaxşı ol. Əkbər, de görün, bu tapmacanın açması nədir? Araba gedər, izi yox, yanar, yanar, közü yox. Günəş. Günəş, baxaq ekrana. Doğrudur, doğru yazıb göndərmişsən. Sənə kim kömək eləyəcək, Əkbər? Bacım. Bacı kömək eləyəcək. Mən sənə uğurlar diləyirəm və istəyirəm ki, bölmələrimiz gəlsin ekrana. Baxaq, çərpələngimiz sən üçün hansı bölməni təyin etdi? Ölkəmizi tanıyaq bölməsini təyin etdi. Hazırsan Əkbər sualları cavablandırmağa? Bəli. Sualımızı səsləndirirəm o zaman. Dahi Azərbaycan şairi Nizami Gəncəvinin Bakıdakı heykəlinin müəllifi kimdir? Fuad Əbdürrəhmanov yoxsa Cəlal Qaryağdır? Fikirləşmək üçün 30 saniyə vaxtım var. 30 saniyə ərzində düşünə bilərsən. Bax, bacın da sənə kömək eləyir. Fikirləş və çalış ki, doğru variantı seçəsən ki, növbəti sualımıza keçid ala bilək. Hə, Əkbər, hansı variant səncə doğrudur? Vaxtın tamamlanır artıq, dostum. Cavabı istəyirəm, səndən alım. Fuad Əbdürrəhmanov. Fuad Əbdürrəhmanov, baxırıq ekrana. Doğrudur, ikinci sualımız gəlsin. Azərbaycan Respublikasının dövlət bayrağı günüdür. 9 may, yoxsa 9 noyabr. Vaxt gedir. 30 saniyə vaxt. Saniyələr də gedir, gözləmir. Hansı cavab variantı doğrudur? 9 may. Vaxtım var. Baxaq ekrana. Dayandırırsan vaxtı? Bəli. 9 may deyirsən. Bəli. Baxaq ekrana. Çox təəssüf dostum, amma bu sualın cavabını sən bilməliydin dostum. Bu Azərbaycan Respublikasının dövlət bayrağı günü nə vaxt qeyd eləyiriksə, bunu mütləq yadında saxla. Ümumiyyətlə, Azərbaycanda qeyd olunan əlamətdar günləri yaddan çıxarma, yaddaşına həkk et. Yaxşı mı dostum? Növbəti açar sualımı istəyirəm, gəlsin ekrana. Növbəti yarışmaçımızla sonra danışacağım. Sualımız belədir. Bunlardan hansının müəllifi bəllidir? Atalar sözü yoxsa aforizm? 9102 nömrəsində tez bir şəkildə bu açar sualımızın cavabını yazıb göndərməklə siz də yarışmamıza qatıla bilərsiniz. Bu şansı əldən verməyin, dostlar. Hər biriniz çalışın ki, yarışmamızda iştirak eləyəsiniz, qalib olasınız. Qaliblərimiz də qeyd etdiyim kimi hədiyə qazanırlar. Bizə yeni qoşulan dostlarımız,
İlk olarak açar sual yazıb göndereceksiniz. Kim ki cəld yazıb göndərsə, o dostumuzla da əlaqə saxlanılacaq. Elə yarışmacımız da olacaq, növbəti yarışmacımız. Daha sonra açar sualın cavabını səsləndirəcəksiniz. Hər kəs əmin olsun ki, siz doğrudan da doğru cavabı yazıb göndərmişsiniz. Daha sonra keçid alacağım bölmələrimizə. 5 bölməmiz var. Tarixi yerlər və abidələr bölməsi, ölkəmizi tanıyaq, təbiəti qoruyaq, dünya görüşü və atalar sözü bölmələridir ki, bu bölmələrdən birini çərpələngimiz sizin üçün təyin eləyəcək və həmin bölməyə əsasən hazırlanan 3 sualımız olacaq ki, mən səsləndirəcəm. Üçünü də doğru şəkildə cavablandıraraq hədiyə qazanmağı mən ümid edirəm ki, siz bacaracaqsınız. Sualımız belədir. Bunlardan hansının müəllifi bəllidir? Atalar sözü yoxsa aforizm? Yəqin ki, bu sualımızın da cavabını hər biriniz bilirsiniz. Jean-Jacques Rousseau, məsələn, bir söz deyib. Bu artıq aforizmdir, sizcə atalar sözdür. Əgər siz uşaqlarda dəcəllik hissini öldürsəz, heç vaxt müdrik insan yetişdirə bilməzsiniz. Bu söz mənim üçün hər zaman maraqlı olub. Uşaqlar bu dəqiqə dəcəldir, hər bir valideyn də bundan narazıçılıq eləyir. Düzdürmü? Narazılıq eləyirsiniz ki, bu uşaq dəcəldir, sözə baxmır. Amma görün, Jean-Jacques Rousseau deyib ki, dəcəllik hissini öldürsəz, heç vaxt müdrik insan yetişdirə bilməzsiniz. Bu nə oldu dostlar? Atalar sözüdür, yoxsa aforizmdir? Müəllifi bəllidir. Müəllifinin adını da səsləndirdim. Hə? Uşaqlar. Bunlardan hansının müəllifi bəllidir? Məsələn, Aristotel deyib ki, döymə ilə uşağı yalnız körlamaq olar. Uşaqlara aidlərini deyirəm ki, yəni bizim verilişimizə uyğun olaraq, kanalımıza uyğun olaraq, mən istəyirdim bir neçəsini sadalayım, amma Nəzrin dostumuzu gözlətməyək biz xəttə. Nəzrin, salam. Salam. Necəsən? Yaxşıyam, sağ ol. Tək yaxşı ol. Nəzrin, de görün, bunlardan hansının müəllifi bəllidir? Atalar sözlərinin yoxsa aforizmlərin? Aforizm. Aforizm. Baxaq ekrana. Doğru cavabı yazıb göndərdin. Dostum, de görün, yarışmamızda iştirak etmirsən nə vaxtsa, yoxsa ilk dəfədir? Xeyr, birinci dəfədir. Mən sənə uğurlar diləyirəm o zaman. İstəyirəm ki, bölmələrimiz gəlsin ekrana. Baxaq çərpələngimiz. Ölkəmizi tanıyaq bölməsini seçdi sənin üçün. Hazırsan? Bəli. Nəzrin, sualımız o zaman gəlsin. İlk sualımız. Bugün Laçın rayonunun Ermənistan silahlı qüvvələri tərəfindən işğalından neçə il ötür, dostum? 21 il, yoxsa 25 il? 30 saniyə vaxt. 21 il. Neçə? 21 il. 21 il? Bəli. Vaxt bitməyib. Saxlayırsan vaxtı, yoxsa? Saxlayıram. Düşünməyə ehtiyac yoxdur? Xeyr. 21 il. Baxırıq ekrana. Xeyr, 25 il doğru variantı idi. Dostumuz, bilmədin, yəqin ki, bu həyəcandan ibarət idi. Məncə, həyəcandan irəli gəlirdi. Çünki bu haqda televiziya proqramları elə səhərdən başlayıb məlumatlar verirlər, xəbərlər. Hə, dostum, gələn verişlərimizin birində çalış ki, yenidən yarışmamıza qatılasan. Növbəti açar sualımız gəlsin. İsraf sözü ilə əks mənalıdır, qənaət yoxsa bədxərclik. Hansı variant doğrudursa, eyni ilə 9102 nömrəsinə yazıb göndərə bilərsiniz. 055, 070 və 077 abinəçiləri. Siz yazıb göndərin, verilişimizdə iştirak edin. Hələ ki, qalibimiz yoxdur, amma bu dəqiqəyə görə, yəni iki yarışmaçımız olub, heç kəs onlardan heç biri qalib olmayıb. Bu o demək deyil ki, bugün yarışmamızda iştirak edənlər qalib olmayacaq. Növbəti yarışmaçımız az sonra qoşulacaq. Efrimizdə iştirak edəcək, canlı olaraq onunla həm söhbət olacaq. Ümid edirəm, qalib olacaq. Yetər ki, siz həyəcanlanmayın, dostlar. Elə sualları səhv cavablandırırsınız ki, bunu siz bilirsiniz. Mən əminəm ki, siz bilirsiniz.
ola bilməz ki, bu sualın cavabını bilməsin dostlarımız düşünürəm. Amma səhv cavab variantını seçirsiniz. Yəqin ki, bu həyəcandan irəli gəlir. Ona görə də həyəcanı atın kənara. Hər dəfə verilişdə dəfələrlə deyirəm. Həyəcanlanmaq lazım deyil. Söhbət edirik, 3 sual verirəm sizə. 3 sualı çalışın ki, doğru şəkildə cavablandırın, qalib olun. İsraf sözü ilə əks mənalıdır. Qənaət yoxsa bədxərclik? Hə, israf. İsraf nədir, dostlar? Bilirsiniz də? İsraf, yəni, suya israf olur, geyimdə israfçılıq olur. İsrafçılıq yaxşı bir şey deyil. Hə, uşaqlar, gözləyirəm. Dələsin, dələsin, dələsin. İsraf sözü ilə əks mənalıdır. Qənaət yoxsa bədxərclik? Yəni, ehtiyacdan artıq israf edirsənsə, ehtiyacından yəni artıq istifadə edirsənsə nə isə, bu israfdır, hər şey qədərində yaxşıdır. Elə adi suya belə israfçılıq eləmin, çünki elə yerlər var ki, onlar artıq dostumuz zəyin vurub, daha doğrusu doğru cavab variantını yazıb göndərib, Xatun Şirvandan, Xatunu gözlətməyim. Xatun, salam. Xatun. Salam. Salam, necəsən? Yaxşıyam. Təki, yaxşı ol. Fürsətdən istifadə edib Şirvandan bizi izləyən bütün dostlarımızı salamlayıram. Xatun, de görüm, israf sözü ilə əks mənalıdır. Qənaət yoxsa bədxərclik? Qənaət. Qənaət. Baxaq ekrana. Doğrudur. Xatun, sənə kim kömək eləyir? Anam. Ana kömək eləyir. Mən də sənə uğurlar diləyirəm. İstəyirəm ki, baxaq, bölmələrimiz gəlir. Baxaq, sənin üçün hansı bölmə seçiləcək? Dünya görüşü bölməsi seçildi. Xatun üçün ilk sualımız gəlsin ekrana. Gildən hansı qablar hazırlanır xatun? Saxsı qablar, yoxsa şüşə qablar? 30 saniyə vaxtın var, köməyin də var. Düşünə bilərsin. Saxsı. Hansı? Saxsı. Saxsı qablar hazırlanır. Vaxtı dayandırırsan, yoxsa elə düşünürsən? Dayandırsan. Dayansın vaxtımız o zaman, saxsı qablar deyir dostumuz. Doğru cavabdır, aferin. İkinci sualımız gəlsin. Qızıl payız şiirinin müəllifi kimdir? Əli Ağa Kürçaylı, yoxsa Nəbi Xəzri? Vaxtımız geçsin, dostumuz fikirləşsin. Qızıl payız şiirinin müəllifi kimdir? Əli Ağa Kürçaylı, yoxsa Nəbi Xəzri? Hansı variant doğrudur səncə, xatun? Nəbi Xəzri. Nəbi Xəzri, vaxtın da bitmək üzrədir. Baxaq ekrana. Doğrudur və üçüncü, sonuncu sualımız gəlsin. Everest zirvəsi hansı dağ silsiləsinə aiddir? Himalay yoxsa And? Vaxt gedir. Üçüncü sualdır, sonuncu sualdır. Bu sualı doğru cavablandıraraq, verilişimizin qalibi ola bilərsən. Himalay. Himalay? Xatun, sən dedin ana kömək eləyir, amma orada deyirsən sənin köməyin çoxdur, hə? Hə? Həyəcanlıdır dostumuz. Himalay deyirsən. Bəli. Baxaq ekrana. Doğrudur. Aferin, 3 sualımızın 3-ünü də doğru şəkildə cavablandırdın və qalib oldun. Qalib olaraq hədiyə də qazandın. Hədiyələrimiz arasında xatın sənin üçün 3 alma nəşriyyatından nəfis tərtibatda çap olunmuş bir kitab da olacaq. Mütləq oxuyarsan. 3 alma nəşriyyatının kitablarında çox maraqlı əsərlər, hekayələr, nağıllar və şiirlər yer alıb. 3 alma nəşriyyatının çap məhsullarına əziz valideynlər əksər kitab mağazalarından da əldə edə bilərsiniz. Nəşriyyat bütün yaş qruplarına aid uşaqları nəzərə alıb, onlar üçün kitablar çap edir. Kitabları hətta onlayn olaraq da ekranda gördüyünüz
sayta daxil olaraq sifariş verə bilərsiniz. www.3alma.az saytına daxil olun. Orada seçim çoxdur. İnanın ki, bəyəndiyiniz kitabı, xoşunuza gələn kitabı övladınız üçün sifariş verin. Dostlarımızı sevindirin. Növbəti açar sualımız da gəlsin. Axı, sevinmək istəyən daha çox dostlarımız var ki, qalib olub verilişimizə sevinmək istəyirsiniz. Sualımız belədir. Hansı idman növü deyil? Atletika yoxsa vals? Hə, bunlardan biri idmandır, biri rəqsdir. Hansı idman növü deyil amma? Bunu artıq siz yazıb göndərməlisiniz. Atletika yoxsa vals? 9102 nömrəsi ixtiyarınızdadır. 055, 070 və 077 abunəçiləri yazın, göndərin, yarışmamızda iştirak edin. Özünüzə inanın, mən sizə inanıram. Hər biriniz yarışmamıza qatılıb, qalib ola bilərsiniz. Bax, bunu özünüzə aşılayın, mən bacararam deyin. Hansı idman növü deyil, atletika yoxsa vals? İlk olaraq açar sualımızın cavabını yazıb göndərməlisiniz ki, siz də qatıla bilərsiniz yarışmamıza. Bunlardan biri idmandı, qeyd etdiyim kimi, biri rəqsdi. Bax, o rəqs hansıdırsa, idman deyil o. Bax, onu yazıb göndərmək lazımdır. Rəqs etməyi sevirsiniz, uşaqlar ümumiyyətlə maraqlıdır. Məncə, əksəriyyətiniz həndidir. Rəqs etmək çox faydalıdır uşaqlar sizin üçün. Onurğa sütununuzu düzəldəcək, bədəni elastik eləyir, bütün əzəlləri formalaşdırır. Çalışın ki, asudə vaxtlarınızda rəqslə məşğul olasınız. Rəqs etmək öyrənmək ümumiyyətlə, heç vaxt gec deyil. Yetər ki, insanın buna istəyi olsun. Hər bir azərbaycanlı xüsusilə onu vurğulayım ki, öz milli rəqslərinə bələd olmalı. İlk olaraq, öz milli rəqslərimizi öyrənək, daha sonra keçək o biri rəqslərə. Hansı idman növü deyil, atletika yoxsa vals? 9102 SMS nömrəmizi unutmayın. 055, 070 və 077 abunəçiləri yarışmamıza qatılmaq üçün bu açar sualın cavabını yazıb göndərmək lazımdır 9102-yə. Kim cəld yazıb göndərsə doğru cavab variantını, bax, o da qoşulacaq. Hansı idman növü deyil, atletika yoxsa vals? Hə, uşaqlar, bu sualın cavabını artıq yazıb göndərməyin. Çünki sizdən tez Xədicə qızımız yazıb göndərdi. Xədicə, salam. Salam. Necəsən? Yaxşı. Tək yaxşı ol, Xədicə. De görün, bunlardan hansı idman növü deyil, atletika yoxsa vals? Vals. Vals rəqsdir, hə, idman növü deyil. Baxaq ekrana. Doğru yazıb göndərdin, dostum. Sənə kim kömək eləyəcək? Anam. Ana, mən də sənə uğurlar diləyirəm və istəyirəm ki, bölmələrimiz gəlsin ekrana. Ölkəmizi tanıyaq bölməsi seçildi sənin üçün. Hazırsan sualları cavablandırmaq, ha? Bəli. O zaman Xədicə qızımız üçün gəlsin ilk sualımız. Sualımız belədir. Rəşid Behbudov kimdir? Həkim yoxsa müğənni? 30 saniyə vaxtın var. Müğənni. Müğənni. Yəni, düşünməyə ehtiyac yoxdur. Vaxtı dayandıraq. Bəli. Vaxtımız dayansın, müğənni deyir dostumuz. Doğru da deyirsən. İkinci sualımız gəlsin. Şuşa şəhəri neçənci ildə ermənilər tərəfindən işğal olunub? 1992-ci ildə, yoxsa 1993-cü ildə? Vaxtın gedir. 30 saniyə vaxtın var. Şuşa şəhəri. 92, 1992. Vaxtı dayandıraq? Bəli. Vaxtımız dayansın, 92-ci il. 1992-ci ildə variantını seçdi dostumuz. Doğrudur. Və sonuncu, üçüncü sualımız gəlsin. Azərbaycanın ən böyük çaylarıdır. Qanıq çay və Samur çayı, yoxsa Kür və Araz çayı?
30 saniye vaxt ərzində. Kür və araz. Kür və araz. Dayandıraq vaxtı? Bəli. Dayansın vaxtımız kür və araz doğru variantdır. Təbii ki, doğru variantdır. Mən səni təbrik eləyirəm, dostum. Sən də verilişimizdə qalib oldun, hədiyə qazandın. 3 alma nəşriyyatından sənin üçün də maraqlı bir kitab göndərəcəyik. İstəsəz, onlayn olaraq da sifariş verə bilərsiniz. www.3alma.az saytına daxil olun, istədiyiniz kitabı sifariş verin. Növbəti açar sualımız gəlsin. Subtropik bitkidir. Alma yoxsa limon? Hansı variant doğrudur, dostlar? Bilirsiniz, o zaman dayanmayın, yazın göndərin 9102 nömrəsinə, çünki hər an sizi qabaqlaya bilər dostlarımızdan biri, mənim üçün fərqi yoxdur. Hər kəs deyirəm bizim verişimizdə qalib olsun, hədiyə qazansın. Subtropik bitkidir, alma yoxsa limon? Mən dostlar. Hətta bu bitkinin ətrini belə bir neçə dəfə belə qoxlamaq görmə qabiliyyətini xeyli yaxşılaşdırır. Təsəvvür edin, çox xeyirlidir, həddindən artıq xeyirlidir və uşaqların, bax, onu yeyərkən üz ifadələri dəyişir, qəribə bir reaksiya verirlər, yadınıza salın. Hansı ola bilər, hansı variant doğru ola bilər sizcə? Subtropik bitkidir, hansı? Alma yoxsa limon? Tərkibində külli miqdarda C vitamini var. Çox faydalıdır, çox. Faydasını saymaqla bitməz hətdə. 9102 nömrəsinə cavab variantını yazın, göndərin uşaqlar. Gələsin. 2 qalibimiz var artıq. 4 yarışmaçımız yarışıb verilişimizdə 2 qalibimizi təyin etmişik. Bu sualımızın cavabını isə dostlar, Nuray qızımız Xaçmazdan yazıb göndərib. Nuray, salam. Salam. Necəsən? Yaxşı. Tək yaxşı ol. Nuray, de görüm, subtropik bitkidir, alma yoxsa limon? Limon. Limon, baxırıq ekrana. Doğrudur, indi isə bölmələrimiz gəlir dostum, diqqətlə baxaq. Hansı bölmə seçiləcək, çərpələngimiz tərəfindən tarixi yerlər və abidələr bölməsi seçildi. Hazırsan sualları cavablandırmağa? Gəlsin ilk sualımız. Möminə Xatun türbəsi harada yerləşir? Naxçıvanda yoxsa Şəkidə? Naxçıvanda. Naxçıvanda. Vaxtı dayandıraq? Bəli. Vaxtımız dayansın. Naxçıvanda variantı doğrudur. Doğrudur. Afərin. İkinci sualımız gəlsin. Laçın rayonu neçənci ildə işğal olunub? 1992-ci ildə, yoxsa 1993-cü ildə? 1992-ci ildə. Sən bu sualın cavabını bilirsən, düşünməyə ehtiyac görmürsən. Bəli. Baxırıq ekrana, 92-ci ildə, 1992-ci il doğrudur və sonuncu, üçüncü sualımız gəlsin. Urmiyə gölə ətrafında yaranan qədim dövlətdir, Manna dövləti yoxsa Suriya dövləti? 30 saniyə vaxtım var, düşün, çalış doğru variantı seçəsən, çünki sonuncu sualımızdır. Bu sualı doğru cavablandıra bilsən, qalib olacaqsın. Hansı? Manna dövləti. Manna dövləti. Vaxtı dayandıraq? Bəli. Vaxtımız dayansın, Manna dövləti variantına baxırıq. Doğrudur mu? Doğrudur, aferin. Təbrik edirəm səni, Nuray. Sən də bugün yarışmamızda qalib oldun. Sən də hədiyə qazandın, 3 alma nəşriyyatından maraqlı bir kitab sənin üçün də göndəriləcək. 3 alma nəşriyyatının nəfis tərtibatda çap olan kitablar haqqında istəyirəm danışım. Əziz dostlarım, www.3alma.az saytına daxil olaraq siz əziz valideynlər dostlarımız üçün sifariş verə bilərsiniz maraqlı bir kitab. Vaxtımız varsa açar sualımızı istəyim. Aha, gəlsin sualımız. Sualımız belədir.
Yasəmən gülü hansı fəsildə çiçəkləyir? Yaz fəslində yoxsa payız fəslində? Hansı variant doğrudur? Artıq verilişimizin sonuna yaxınlaşırıq. Tələsin, cəld bir şəkildə yazın, göndərin ki, növbəti yarışmaçımız siz olasınız. Yasəmən gülü hansı fəsildə çiçəkləyir? Yaz yoxsa payız? Hansı doğrudur? Hə, yasəmən gülü necə ətirlidir, necə gözəl güldür? Hansı fəsildə çiçəkləyir? Hansı fəsildə toplayıb o güllərdən bir dəstə qoyursunuz evə? Gözəl ətri yayılır hər tərəfə. Yaz fəslində çiçəkləyir, yoxsa payız fəslində? Vaxt gedir, 9102 nömrəsi ixtiyarınızdadır. 055, 070 və 077 abunəçiləri. Yazın, göndərin. Göndərin ki, siz də hədiyə qazanasınız, yarışmamızda iştirak eləyəsiniz. Yasəmən gülü hansı fəsildə çiçəkləyir? Yaz fəslində yoxsa payız fəslində? Hə, dostlar? Bu sualımızın cavabını isə Aylin qızımız tez bir şəkildə yazıb göndərib. Aylin, salam. Salam. Aylin, necəsən? Yaxşıyam, siz necəsiniz? Mən də yaxşıyam, dostum. De görüm, yasəmən gülü hansı fəsildə çiçəkləyir, Aylin? Yaz fəslində yoxsa payız fəslində? Yaz. Yaz fəslində. Baxırıq ekrana. Doğrudur. Aylin, doğrudur, amma verilişimizin sonuna gəlib çatmışıq artıq. Ona görə də sənə hələlik deyirəm. Çünki sabah verilişimizdə ilk yarışmaçımız sən olacaqsan, sən qoşulacaqsan, səninlə də verilişimizi başlayacaq. Özünə yaxşı bax, sabah danışarıq. Hə, uşaqlar, artıq verilişimizin sonuna gəlib çatdıq. Sabahki verilişimizdə artıq iştirak eləyə bilərsiniz. Bugün kim ki iştirak eləyə bilmədi? Mütləq sabah verilişimizi izləyin. Saat 15-də eyni məkandan salamlayacağım sizi eyni saatda. Sonda öz geyimimə görə Rusalka Qadın Geyimləri mağazasına öz dərin minnətdarlığımı bildirirəm. Təşəkkürlər. Hə, uşaqlar, bundan əlavə qaliblərimiz ki olub, hədiyə ki göndərilib, siz hədiyənizdə birgə şəklinizi çəkib Ayrıbə Günəşin Facebook və Instagram səhifəsinə də göndərə bilərsiniz. Sizin şəkilləriniz bizim səhifəmizdə yayınlanacaq. Özünüzü qoruyun, sabah görüşərik, sağ olun.